Adınız? Şəmrə. Atanızın adı? İttomşalovun Atasovnov Atəniş. Hər yer qaranlıq səhifəsində olan çağı, səssiz küçə, ağacın yarpaqları tərpəndir. Bu ölü həyata, kimsə qəzəplənmir, heç kəs dilənmir. Sükut arasın, tozur yalnız bir səss onun alələri, deyəsən bəs. Doğuşdan dərhal sonra atılıb, çörpə, qoyulub məciddə bir sol küncə, sanki isyan edir. Dünyanı duymamış şehtirası gələcəyə, öz yolunu qurmamış axır ki, bir qadın gəlir onun səsinə. Bu zaman baxmazdım gözlənə xas elinə, ürəyi yaralı körpəni qucaqda soyuqdan qoruyur. İstiqamın qıraqdan sabah uşaq evi qəbul edir körpəni, qadın isə hadisəni danışır. Tüklər ürpənir yeni həyatına, duvur olsun balaca, dayılar istəyir körpənin könlün alı. İndi nədir o? Qar köpəyin yaşığı var, artıq böyür uşaq evində can sal var, qenində. Mənim valideynlərim indi axı hardan görəsən, mən qalmışam mı yatağa? Gecələr yastığı göz yaşıyla islada, yuxusunda özünü ata analı sanar. Budur ki də sonra kaçıdacaq quranı. İstəg el həyata mələntiq yaranır. Şi karyerası, öz əli, öz başı səfət istiyə qarşı olacaq savaşı. Bugün gəldi çatdı ətlə əlini quraqmaq istəmir dostların əlini daha artıq rahatdır əlində çantası nə biləydi gözləyir onu indi əsası qoca ana qarşıda düz qız qabağında qızarmış gözlər alovlu halda qaynar göz yaşı hələ yanağımda oğlların cavabı indi ovtalıqda yumşalı qörəyi yumruğu əssə də anasını çox sevir çünki hələ də ananın tövrək səsi eşidildi oğul sevincdən əsəbləşdi oğlan sonra kimi bacarmadı anasını bərk-bərk qucaqladı məni niyə qoydun öz dizim üstə ox keçmirdi bir günümüzdə biz belə olduq ata gedən anan son dəfə çıxdı buralardan hardadır əclaf qəd taratam atam dönmədi qaraqaqda ya yeah, ya yeah, ya yeah, ya yeah. onun gözlərində kədər həyatı satamam Yaşamına gözyaşı tövfə çünki o 60 körpə onun gözlərində kədər həyatı sar tamam dərdlər yaşamına gözyaşı tövfə çünki o 60 körpə